Salam uşaqlar, dərsimiz olacaq. Namazov səhifə 81 və 82 tərs mütənasib cəmiyyətlər. Deməli, tərs mütənasib cəmiyyətlərini də düsturun bilməliyik uşaqlar. Burada y bərabərdir k böl x düsturuna istifadə edəcəyik ki, burada da k-yı tapanda, yəni mütənasibli əmsalını tapanda y-i vurmalıyıq x-ə. Yenə də düz mütənasiblik və tərs mütənasiblik düsturunu uşaqlar əzbər bilməliyik ki, biz misala baxanda bunun düz yoxsa tərs olduğunu bilək. İndi gəlin birinci cədvələ baxaq. Deyir ki, x və y cəmiyyətlərin tərs mütənasib asılılığı verilmişdir hansında? Mən birinci k-yı tapmalıyam. Düzdür uşaqlar. K-yı tapanda biz dedik ki, k-yı tapanda x y-ə vururuq. Gəlin buraq. 20-ni 1-ə vururam 20. 10-u 2-yə vururam 20. 5-i 4-ə vururam 20. 10-u 2-yə vururam 20, 4-ü 5-ə vururam 20. Hamısının x, y hasilə 20-dir, deyirəm, tərs mütənasibdir. 10-u 3-ü 30, 15-i 2-ü 30, 4-ü 7-ü 28. Heç digərlərinə getmək ehtiyac yoxdur uşaqlar. 1-dən 28 verir, tərs mütənasib deyil. 8-ü 5-ə 40, 12-ni 3-ü 30, 6. Fərqli ədədlərdir, tərs mütənasib deyil. 120-i 0-ın da 4-ə 48, 6-nı 8-ə 48, bu da eləyəcək 48, bu da 48 eləyəcək, bu da 48 eləyəcək. Hamısının cavabı 48-sə deyirik, tərs mütənasib cəmiyyətlərdir. Sonra, ikinci də deyir, aşağıdakı cədvəldə boş yerləri doldurun. Burada da yenə uşaqlar K-dan istifadə eləyəcək. Birinci K-yı tapmalıyım, 3-ü 6-ya vuram neçə eləyir? 18. Deməli, bütün K-lar, aşağısında yazdıqlarım həmişə K-dır uşaqlar. Hamısını yazıram 18, 18, 18 və 18. Y-i tapmaq istəyirəm düzdür. Y-i tapmaq üçün K-yı x-ə bölməliyim. Yəni 18-i bölməliyəm 4-ə. Eləyəcək 4-dən onda 5. X-i tapmaq üçün K-yı y-ə bölməliyəm. 18-i 9-a bölürəm 2. Burada 18-i 1-ə böləcəyəm 18. 18-i böləcəyəm 3,6-ya eləyəcək 5. 18-i böləcəyəm 1,5-ə eləyəcək 12. 18-i böləcəyəm 4,5-ə eləyəcək 4. 18-i böləcəyəm 7,2-yə eləyəcək 2,5. 18-i böləcəyəm 3-ə eləyəcək 6. Qatar 2 şəhər arasındakı məsafəni 6 saatda getdi. Qatarın sürəti 1,2 dəfə artsaydı həmin məsafəni neçə saatda gedərdi? Uşaqlar, biz nəyi bilməliyik? Sürətlə zaman tərs mütənasibdir. Nə dərəcədə sürətli getsə maşın, mən getdiyim yola bir o qədər tez çatırım. Düzdür. Deməli, burada nəyi nəzərdə tutur? Əgər mən 6 saatda gedirəm, sürətimi 1,2 dəfə artırmışamsa, mənim zamanım 1,2 dəfə azalacaq. Yəni, 6-nı böləcəm 1,2-yə. Neçə saatı satıram? 5 saatı. Bazaya gətirmiş yükü daşımaq üçün hər biri 2,5 ton yük götürən 16 yük maşını lazımdır. Həmin yükü daşımaq üçün hər biri 4 ton götürən neçə yük maşını lazımdır? Tənasibimizi quraq. Əgər 2,5 tonluq yük götürürüm, 16 yük maşını mənə lazımdırsa, mən bunu 4 ton edirəm. Daha çox yük daşısam, uşaqlar, mənə daha az maşın lazım olar, düzdür. Buna deyirik tərs mütənasib. Tərs mütənasibliyi uşaqlar qabaq-qabağa işləyirik. Düzü x-i ilə işləyirik, tərsi qabaq-qabağa. Yəni, 4-ü vururam x-ə bərabərdir, 2,5-i vururam 16-yə. Buradan x-i tapanda 2,5 vur 16 böl 4. İxtisar gedər 4, 2,5-i də vursam 4-ə eləyər 10. Deməli, 4 tonluq maşın gətsə mənə, 4 ton tutan maşın gətsə mənə 10 dənə maşın lazım olar. 5-ə baxaq uşaqlar. Aha. 6 tarlanı 6 günə şumlamaq üçün 10 traktor lazımdır. Bu həmin tarlanı 6 traktor neçə günə şumluyur? Deməli, 10 traktor şumluyur 6 günə. Bəs 6 traktor neçə günə şumluyur? Traktorumun sayı azalıbsa, mən daha çox gün lazımdır. Mənim günüm neyinə məhəldir? Artmalıdır. Biri artıb, digəri azalırsa, bu olur. Tərs, mütənasib, qabaq-qabaq. 6 vur x bərabərdir, 6 vur 10, x bərabərdir, 6 vur 10 böl 6 eləyəcək 10 gün. Deməli, mən
6 traktor üçün mənə 10 gün lazım. Digər səhvəyə keçir uşaqlar. Tarlanı 12 günə şumlamaq üçün 8 traktorla, həmin tarlanı 16 günə şumlamaq üçün neçə traktor lazımdır? 12 günə şumlamaq üçün lazımdır 8 traktor. 16 gün şumlamaq üçün neçə traktor lazımdır? Uşaqlar, 12 günə 8 traktor lazımdırsa, 16 günə daha az traktor lazımdır ki, traktor az olsa, mən onun günü daha çoxalacaq da düzdür. Ona görə tərs mütənasib. X-i tapanda, birinci tənasibini qurumuş olur. 16 vur x bərabərdir. 12 vur 8, x də bərabərdir. 12-ni vurub 8-ə böləcəm 16-ya. Cavab eləyəcək. İxtisar eləsəm 2, 12-ni 2 eləsəm 6. Cavab eləyəcək uşaqlar 6 traktor. 7-yə keçək. 7-yə baxa. Gücü eyni olan 9 nasos hovuzu 12 saatda doldurur. 9 nasos doldurur 12 saatı. Həmin hovuzu 6 nasos neçə saatda doldurur? Uşaqlar, nasosumuz saatda azalıbsa, deməli bu daha çox saatda dolduracaq. Zamanım artacaq. Düz tərs mütənasibdir. 6-nı vuracağım x-ə, 9-u vuracağım 12 x-ə bərabər. 9 vur 12 böl 6. İxtisar eləsəm 2 eləyəcək 18 saat. Bu indi uşaqlar bir səhifədədir. Hamısı tərs və ya hamısı düz gəlir. Bəzən qarışıq veriləcək. Yəni tərs və ya düz mütənasib olanda uşaqlar mütləq və mütləq onun artıb azalmasına baxmaz. 8. Gücü eyni olan 4 nasos hovuzu 6 saatda doldurursa, uşaqlar 7 ilə 8 eynidir. Artıq 8 özünüz sərbəst yazın. Birini mən izah edeyim ki, digərini artıq ona baxıb özünüz sərbəst yazın. Keçək. 9. 12 fəhlə. Mənim əlimdə 12 fəhləm var. Bu 12 fəhlə bir işi 10 günə qurtarır. Bəs bunu 15 fəhlə neçə günə qurtarar? X-i tapmaq istəyirəmsə, 12-ni vuracağım, 10-a böləcəm 15-ə. Yəni, 15 vur x bərabərdir, 12 vur 10, x də bərabərdir. 12 vur 10 böl 15. 5-ə bölərəm 3, 5-ə bölərəm 2, 3-ə gedər 4, 4 dəfə də 2 ne deyər? 8. 8 gün. Nə qədər çox fəhləm olsa, 1 o qədər tez günə mən qutararım. Digərinə baxaq uşaqlar. 10 eyni ilə 9 kimidir? 11-ə baxaq. Avtobus 80 km/saat sürətlə iki şəhər arasındakı məsafəni 6 saatda gedir. 80 km-lə km/saatla. Neçə saatda gedir? 6 saat. Sürətimi azaltmışam. Daha az sürətlə getsəm daha çox saat yolda olacağam. Tərs mütənasib. 64-ü vururam x-ə, 80-i vururam 6-ya. X də bərabərdir. 80 vur 6 böl 64. 8-ə bölsəm 10, 8-ə bölsəm 8. 2-yə bölsəm 4, 2-yə bölsəm 3, 30-u da bölsəm burada. Deməli 11-ci sualda düzdür. 30-u da 4-ə bölsəm 7.5. 7.5 sahada. Deməli gəlib 7.5 sahada gedər. 12-yə baxaq. Gəldim. 12. Qatar 70 km/saat sürətlə 8 saata gedir. Deməli 6.9-da 2 sahada. Bunu da çevirsək 9-da 54, 55, 56. 9-da 56 saat. Neçə kilometr yol gedər? Sahadım azalıbsa, deməli mənim sürətim artıb. Tərs mütənasib. 9-da 56 vur x bərabərdir 70 vur 8. 70-i 8-ə vursam 560. X bərabərdir 560-ı böləcəyəm
9'da 56, o da bərabərdir. 560 vur tərsi 56'da 9, o da bərabərdir. İxtisarc edər 10, onu da 9'a vuraram. Eləyər 90. 90 km saat sürətlə gedib. Sürətin artırıb ki, uşaqlar, gedilən zaman azalıb. Sürətlə zaman həmişə tərs mütənasibdir. Məsafə ilə sürət, məsafə ilə zaman isə həmişə düz mütənasibdir. 13. Ehtiyatda olan quru ot 90 inəyə 50 günə çatar. Bu qədər quru ot 45 günə neçə inəyə çatar? 90 inəyə çatır 50 günə. 45 günə. Neçə inəyə çatacaq? Burada da 45-i vuraram. X-ə bərabərdir. 90-ı vuraram 50-yə. X bərabərdir. 90-ı vursam 50-yə böləcəyəm 45. İxtisarc edər 2. İçini də 50-yə vuraram. 100 inək. Çünki günüm azalsa inəyimin sayı çox olacaq. Sonra 14. Ehtiyatda olan kartof 80 əşcərə 70 günə çatır. Bu qədər kartof 40 əşcərə neçə günə çatır? 80 əşcərə çatır 70 gün. Bəs 40 əşcərə neçə günə çatır? Əşcərimin sayı azalıbsa, bir dəqiqə, deməli 80, məsələyə bir dəqiqə baxın uşaqlar. Deməli, 14-də. Deyir ki, kartof 80 əşcərə 70 günə çatır. Bu qədər kartof 140 əşcərə. Əşcərimin sayı 40 deyil, 140-dır. Əşcərimin sayı artıbsa, bu daha az günə çatar. Tərs mütənasib. 140 vur x bərabərdir. 80 vur 70. X bərabərdir. 80 vur 70 bölü 140. Gedər 2, 40-da 2 vururam. 40. Günə. Sonra 15. Bir dişli çarxda 54 diş, digərində 45 diş var. Birinci dişli çarxın 270 dövr etdiyi müddətdə ikinci dişli çarx neçə dövr eləyər? Bir dişli çarxda 54 diş, digərində 45 diş var. Gəlincidir. Deməli, belə qura bilərəm. Dəqiqə tənasibimi ilə burada qurum. Deməli, bir dişli çarxda 54 diş var. Bu 54 diş var. Digərində nə qədər diş var? 45 diş var. Birinci dişli çarx 270 dövr etdiyi müddətdə. İkinci nə qədər dövr eləyir? Birinci 270-54-də bölüm. Daha rahat yolla gedim, dur uşaqlar. Görüm, nəsdə nə dövr eləyir? 270-i bölsəm 54-də 5 dövr. 5 dövr eləyir. Düzdüm. Nöqtə nəsibinə baxaq. Deyir ki, 54 diş varsa, dişli çarx nə qədər dövr eləyir? 270 dövr. Bəs 45 dişli çarx olsa, nə qədər dövr eləyir? Tənasibindən daha rahat olacaq. Onda 45-i vuracağım x-ə bərabərdir. 54-ü vuracağım 270-i. X bərabərdir. 54 vur 270 böl 45. 9'a 5, 9'a geçse 36, bu da eləyər 324. Başqa yolla getmək istədim. Gördüm ki, hələ tənasib hamısından ən rahatıdır. Sonra keçək 16. Bir əkin yerini 6 traktor şunluyur 72 saatı. Traktorların sayı 1.5 dəfə azalsın. 6 traktordur. 1.5 dəfə azalsam neçə yiyəcək? 4 traktor. Onda 4 traktor neçə günə şumlayır? X. Traktorum azalıbsa daha çox saat olacaq. Tərs mütənasibdir. 4 vur x bərabərdir. 6 vur 72. X bərabərdir. 6-nı vururam 72-yə bölürəm 4-ə. Eləyir 18. Bu da eləyir 108. 108 sahada şumlayar. 17.
Cici eyni olan 4 nasos hovuzu 6 saatte doldurur. 4 nasos doldurur 6 saatte. Nasosların sayı 2 onda 5 defa artır. 4 nasos değil, 2 onda 5 defa artırsam olacak 10 nasos. Bəs 10 nasos neçə saatte doldurur? Ne kadar çok nasos koşsam bir o kadar tez dolar. Ters mütənasib. 10 vur x bərabərdir 6 vur 4. X bərabərdir. Bu eləyər 24. 24'ü de ona bölsəm. 2, 10'da 4 saat. Keçək. 18. 6 fəhlə bilişi 5 günə görür qurtar. Fəhlələrin sayını 2, 10'da 5 dəfə artıraq. Deməli, birinci quraq. 6 fəhlə görür 5 günə. Fəhlələrin sayını 2 onda 5 dəfə artır. 2 onda 5-i vursam 6-ya eləyəcək 15. Fəhlə sayımı qaldırdım 15-ə. Onda 15 fəhlə daha tez qutaracaq da düzdür uşaqlar. Tərs mütənasib. 15 vur x bərabərdir 5 vur 6. X bərabərdir. 5 vur 6 böl 15. İxtisar gedər 3. 6-ını düzə bölsəm 2 gün. Yaxşı. Keçək 19-a. Baxaq. Fəhlə yeni texnologiya tətbiq edərək bir detalın hazırlanmasına 10 dəqiqə əvəzinə 8 dəqiqə sərf edir. Deməli, daha tez düzəldir. Fəhlə əvvəl plana görə gündə 48 detal hazırlayır. Deməli, 10 dəqiqə sərf edəndə hazırlayırdı 48 detal. İndi deyir, bəs 8 dəqiqə sərf eləsə nə qədər detal hazırlayır. Zamanın azaltsa, daha çox detal hazırlayacaq. İndi tərs mütənasibdirsə, 8 vur x bərabərdir. 10 vur 448. X bərabərdir. 10 vur 48 böl 6 ixtisar gedər. 8 bağışdan ixtisar gedər 6. 6-ı da ona vursam 60 detal. Yaxşı. 20-yə baxaq. 2 tonluq 7 maşınla bir qədər ki 7 onda 2 saatda daşıma olur. 2 tonluq 7 maşın 2-ni 7-yə vursam 14 ton. Deməli 14 ton yükü mən daşıyıram 7 onda 2 saata. 4 dənə 3 tonluq. 4 dənə 3 ton 12 ton eləyir. 12 tonluq yükü neçə saatda daşıyaram? X. Çünki ton maşınımın tonunu artırmışam. 3 tonluq maşınlar gətirmişəm. Onun görə daha tonum azalıbsa sahadım nə edəcək? Artacaq. Tərs mütənasib olacaq da belə deyim. 12 vur x bərabərdir. 14 vur 7 onda 2. X bərabərdir. 14-ü vururam 7 tam onda 2-yə bölürəm 12-yə. 1 onda 2 eləyəcək 8 tam onda 4 saat. Sonuncuya baxaq. Sonuncu uşaqlar deməli üçlü tənasübdür. Mən bunu izahını YouTube-da vermişəm. Əvvəlki videolara baxarsınız. Deməli bizə deyir. 5 nəfərli traktorçular briqadası 16 gündə 180 hektar yeri şumladılar. Deməli biz belə bir qayda ilə gedəcəyik. İşçi sayı, iş zaman. Nə qədər işçim var? 5 nəfər. Neçə günə görüb? Zamanım neçə gündür? 16 gün. Nə qədər iş görüb? 108 hektar. 12 nəfərlik briqada 20 günə nə qədər deyir yer şumlayar? Və biz bunu uşaqlar tərs düz mütənasib kimi, yəni x-lərlə işləyəcək. 5-i vururam x-ə, vururam 16-ya. Bərabər. 12-ni vururam, 108-ə vururam, 20-yə. Buradan x-i tapsam. 12 vur, 108 vur, 20. Böl, 5 vur, 10, 6. Bu 2-yə gedər 10, 2-yə gedər 8, gedər ixtisar 2. 2 ilə 8 ixtisar gedər 4, 4 ilə 12 ixtisar gedər 3. 3-ü də 108-ə vursam, eləyər 324.
Sağ olun uşaqlar.